Salam dostlar, sizinlə Fireflies-in partnyorlarından biri olan Şərif Xasiyevdir. Təqdim etdiyimiz prezentasiyada sizlərlə, yəni müasir turistlərlə Fireflies-in təqdim etdiyi imkanları daha ətraflı müzakirə etmək istərdik. Ümumiyyətlə Fireflies özündə otel sifarişi, aviabilet sifarişi, transfer və həmçinin əyləncə tədbirlərinə bilet sifarişini cəmləyir. Bu məkan 3w.fireflies.com adresində yerləşir. Turizm bazarına 2011-ci ildə daxil olan Fireflies şirkəti kifayət qədər yüksəliş göstərərək 2014-cü ildə saytı bir qədər də müasir formada yeniləyib. Şirkət hal-hazırda qlobal korporasiya olaraq bütün dünyada fəaliyyət göstərir. Şirkətin qurucusu Ulrich Markidir. Fireflies-in prezidenti olmaqla yanaşı baş direktoru olan Ulrich Marki Avropa ölkələrinin böhran vəziyyətindən çıxmağında yaxından iştirak edərək BMT-nin bu yöndə məsləhətçisidir. Yəni dünyanın siyasi və iqtisadi vəziyyətini dərindən bilən bir şəxs kimi şəxsi kampaniyalarının inkişafında böyük təcrübəyə malikdir. Bu təcrübə də Fireflies şirkətinin 2011-ci ildə beynəlxalq turizm bazarına uğurlu daxil olmasına səbəb olub. Daha öncə şirkət IT proqramlarının təkmilləşməsi ilə məşğul olub. Çünki bu istiqamət 1998-ci ildə daha aktual və qazanclı idi. Bu gün isə turizm sahəsində böyük perspektivi və onlayn sistemə sürətli keçidi nəzərə alaraq Fireflies bu yöndə keyfiyyətli və savadlı xidmət təklif etməyə başladı. Şirkətin baş ofisi İsveçrənin Pfäffikon şəhərində yerləşir. Ümumiyyətlə, daha öncə bütünlüklə Avropa standartlarına cavab verən Fireflies ilk olaraq Almaniyada, daha sonra isə digər Avropa ölkələrində özünü təsdiqləyib. İndi isə bütün dünyaya açılan Fireflies-in 77 ölkədə partnyor və müştəriləri var. Gəlin Fireflies-in niyə onlayn xidmət növünün özünün əsas inkişaf istiqaməti kimi seçdiyini öyrənək. Ümumiyyətlə, bu gün bizim üçün həyatımızı müxtəlif sosial şəbəkələrsiz təsəvvür etmək olmur. Biz öz şəkillərimizi Instagramda paylaşırıq, YouTube'a videolarımızı yerləşdiririk, dostlarla Facebook və Twitter vasitəsilə yazışırıq. Faktiki olaraq bu xidmətlər bizim üçün bizdən uzaqda olan insanlarla əlaqə saxlamağa yardımcı olur. Əlbəttə ki, bu da bizə öz növbəsində dostlarımızla hər hansı bir informasiyanı paylaşmağa köməkçi olur. Bu gün bu cür sistemlərin köməyi ilə günü-gündən müasir turistlərin sayı artır. Yəni bu insanlar həqiqətən də öz vaxtlarına və pullarına qənaət edir. İstədikləri yerə istədikləri vaxt gedirlər, riskləri azaldırlar, öncədən planlaşdırırlar və öz təəssüratları ilə müxtəlif sosial şəbəkələrdə bölüşürlər. Bu gün müasir turist üçün informasiyanı əldə etmək çox asandır. Bunun üçün sadəcə internetə daxil olmaq kifayətdir. Bəs onda Fireflies müasir turistlərə nə təklif edir? Birinci növbədə bu sifariş və bron üçün müasir portaldır. Bu portalda tamamilə bütün şəxslər, hətta onlayn sifariş etmək təcrübəsi olmayanlar belə özlərinə otel nömrəsi, aviabilet, transfer sifarişi və hətta özünə ekskursiya sifarişi verə bilər. Və bunların hamısı bir pəncərədə. Bununla yanaşı sayta bütün müasir cihazlardan daxil olmaq mümkündür. Planşet, notebook, telefon, servis tamamilə bütün bu cihazlara uyğunlaşır. Bunun üçün yeganə şərt internet çıxışıdır. Bu da bu xidməti harda olmağımızdan asılı olmayaraq dünyanın hər bir nöqtəsində əlçatan edir. Əgər biz səyahətdəyik və bizə təcili olaraq otel sifarişi etmək lazımdırsa, biz hətta öz telefonumuza daxil olub bu əməliyyatı yerinə yetirə bilərik. Həmçinin şirkət birbaşa təchizatçıya bağlı olan diskaunt təkliflər də irəli sürür. Bu xidmətin üstünlükləri nədədir? Niyə şirkət bu cür endirimlər təklif edir? Əgər biz otelləri götürsək, onda görərik ki, burada endirimlər 30%-dan 70%-ə qədərdir. Buna səbəb şirkətin birbaşa otel sahibləri və böyük diskaunterlərlə işləməsidir. Bunlar da öz növbəsində otel sifarişində böyük endirimlərin sahibidir. İndi isə Fireflies-in təqdim etdiyi xidmətlər haqqında daha ətraflı. Birinci və ən önəmli məsələlərdən biri otellərdir. Fireflies hal-hazırda bazara bütün dünya üzrə 300 mindən artıq otellə daxil olub. Faktiki olaraq burada şirkət 30%-dan 70%-ə qədər endirimli təklif edir. Bəs bu endirimlər hardandır sualını verəsi olsaz, cavab sadədir. Belə ki, bütün otellərdə həmişə boş olan nömrələr olur. Otellərin özləri öz gücünə ancaq 70% otaqları doldura bilər. Bununla yanaşı otellərin həmişə diskaunt qiymətə satışa çıxartdığı nömrələr də var. Otellər bu cür əməliyyatları böyük kampaniyalar vasitəsilə keçirir. Məsəl üçün Hotelbeds, hansı ki otellərdən satışda olan nömrələri bir neçə il öncədən alır. Bu zaman qazanclı hər iki tərəf olur. Otel dərhal özünün modernləşməsi üçün böyük bir məbləğ əldə edir, diskaunter isə öz növbəsində 90%-ə çatan endirimli otaq əldə edir. Biz isə birbaşa bu tip böyük endirimlərə sahib olan diskaunterlərlə və birbaşa bu cür diskaunt təkliflər irəli sürən otellərlə işləyirik. Bu sizə bir turist kimi daha maraqlı olar. Belə ki, bu halda siz başqalarının 3-4 dəfə baha qiymətə yerləşdiyi otellərdə siz daha ucuz qiymətə yerləşə bilərsiniz. Həmçinin bizdə aviauçuşların sifarişi də mümkündür. Bura 930-dan çox aviaşirkət, 230 low cost və charter reysləri daxildir. Saytda həmçinin transfer sifarişi də mümkündür. Burada siz özünüzə tamamilə istədiyiniz nəqliyyat vasitəsini sifariş verə bilərsiniz. Bu istər avtobus və ya miniven olsun. Sifariş zamanı siz sadəcə uçuş yerinizi, eniş vaxtınızı və hansı otelə gedəcəyinizi qeyd edirsiniz. Sizi soyadınız yazılan tablo ilə qarşılayıb, sifariş etdiyiniz avtomobilə yerləşdirib, birbaşa otelə çatdırırlar. İstirahətiniz başa çatanda isə yenə də sizi oteldən götürüb hava limanına çatdırırlar. Yerli proqramlara bilet sifarişi bölməsində isə siz olduğunuz istirahət məkanı yerləşdiyi ərazidə özünüzə ekskursiya bələdçilərindən tutmuş yerli teatr və kinoteatrlara bilet sifarişi verə bilərsiniz. Həmçinin siz istirahət məkanındasınız və ya yola düşməyi düşünürsünüzsə, texniki xidmət şöbəmizə müraciət edib yaranan hər bir suala cavab tapa bilərsiniz. Xidmət həmçinin Skype vasitəsilə də yerinə yetirilir. Bununla siz heç pul xərcləmədən birbaşa mütəxəssislə əlaqə saxlayıb lazımi köməyi ala bilərsiniz. 24 saat xidmət göstərən qaynar xətt vasitəsilə isə siz səyahət zamanı otellərdə yarana biləcək bütün problemlərinizi həll edə bilərsiniz. Bu zaman problemlərin həllində siz yox, bizim dəstək qrupunun mütəxəssisləri iştirak edir. Önəmli məsələlərdən biri şirkətin keyfiyyət zəmanəti verməsidir. Belə ki, qaynar xəttlə yanaşı imtina zəmanəti də mövcuddur. Biz otelə yerləşmədən 5 gün öncə heç bir cərimə və ya komissiya ödəmədən öz sifarişimizi ləğv edə bilərik. Yəni bu bizə sistemdə daha ucuz otel tapdığımız halda öncəki sifarişimizi yenisi ilə əvəzləməyə şərait yaradır. Bu halda heç bir itkisiz öncəki sifarişimizin ödənişi dərhal kartımıza qaytarılır. Beləliklə biz itkisiz, hətta deyərdim bir qədər də irəli düşüb yeni sifariş verə bilərik. Fireflies müştəriləri və partnyorlarına həmçinin sifariş zəmanəti də təqdim edir. Belə ki, biz əgər müəyyən nömrə sifariş ediriksə, bizə statusca aşağı olan otaq verilə bilməz. Yəni biz əgər yarı lüks sifariş vermişiksə, bizi elə yarı lüksa da yerləşdirməlidirlər. Yəni şirkətimizin şərtlərinə uyğun olaraq bizi standart, yəni bir klas aşağı yerləşdirə bilməzlər. Bütün bunlarla yanaşı müxtəlif cihazlardan rahatlıqla sifariş vermək üçün müasir servis. 30%-dən 70%-ə qədər endirimli otellər, 2%-dən 20%-ə qədər endirimli aviabilet sifarişi, transfer və ekskursiya sifarişi. Fireflies şirkəti 5 milyon İsveçrə frankı, yəni 4 milyon 127 min manat dəyərində sığortalanıb. Şirkətin xidmətlərindən istifadə etmək üçün bir neçə addım atmaq kifayətdir. 3w.fireflies.com saytında qeydiyyatdan keçmək, təqdim olunan təkliflərdən birini seçmək, 30%-dən 70%-ə qədər endirimli otel sifarişi, 2%-dən 20%-ə qədər endirimli aviabilet sifarişi, transfer və ekskursiya sifarişi və qaynar xəttin göstərdiyi xidmətlərdən istifadə edib zövqlü və rahat səyahət edin.